3 il öncə istənilən Azərbaycan vətəndaşından ən böyük arzun nədir deyə soruşsaydınız, cavabı bir mənalı olaraq o gün olsun bayrağımız Qarabağda dalğalansın, biz də orada yaşayaq deyərdi. Artıq arzular reallığa dönüşür. Yüzə yaxın Laçın sakini evinə qayıtdı. Onlar qayıdış öncəsi arzularını dilə gətirir. Bu gün xoşbəxt günümüzdür. Qayıdırıq yerimizə, yurdumuza. Allah prezidentimizin canını sağ eləsin, şəhidlərimizə rəhmət eləsin, qazilərimizin canını sağ eləsin. Allah ordumuzu qorusun, dünyamızı qorusun, prezidentimizi qorusun. Ən həyəcanlı vaxtımız bugündür. Gedirik yerimizə, hər yer bizimdir. Azərbaycanın hər yeri bizimdir. Amma ora ana tor yeridir də, ana yurdumuzdur. Onlar Laçın şəhərində işğaldan əvvəl yaşadıqları və işğala son qoyulduqdan sonra təmir bərpa işləri nəticəsində tamamilə yenilənən və zəruri yaşayış şəraitinin yaradıldığı evlərdə məskunlaşacaqlar. 2023-cü il ərzində ümumilikdə 1800 ailənin öz doğma torpaqlarına qayıdışı nəzərdə tutulub. Laçın şəhərinə 700 ailənin, Laçın rayonunun Zabux və Sus kəndlərinə 400-ə yaxın ailənin, Şuşa şəhərinə 450 ailənin, növbəti mərhələdə Tərtər rayonunun Talış kəndinə 113 ailənin və nəhayət Füzuli şəhərinə ilk köç olan 267 ailənin bu il ərzində qayıdışı və daimi məskunlaşdırılması nəzərdə tutulur. Kim deyib ki, kişilər ağlamır? Bu tarixin sevinci uşaqları belə ağlatdı. Nə hisslər keçirirsən? Bax, indi ağlayırsan, sevincindən də sözsüz ki. Biz də ən xoş arzularla çəkilişimizi yekunlaşdırıb, köçədən sakinlərə sağ-salamat deyib, Laçında görüşmə ümidi ilə ilk karvanı yola saldıq. Rəqsanə Nəzirova, Coşqun İskəndərov, İTV Xəbər.